Yəhya Nazı nə deyir? Deyir, neçə il Əli əleyhissalamla qapı qapıya, divar divara qonşu oldu. Və bilirdim, eşidmişdim ki, bunun Zeynəb adında bir fəzilətli qızı var. Amma bu illər ərzində nə bu xanımın, bu qızın, nə özün gördün, nə o qonşuluqda səsini eşitdim. Həzrət Zeynəb belə bir xanım. Bu ki, dedim, iffətində, ismətində. Kərbəla hadisəsindən sonraki gətirdilər bunları Şama. Şamda Həzrəti Zeynəbin xütbəsi var. Xanım orada Allaha həmd sənə eləyəndən sonra hadisələrə keçməmiş Yezidə deyir, ar olsun sənə. Sən öz qadınlarınızı hicab arxasında saxlayıbsan. Rəsulullahın qızın, gəlinin hicabsız gətirib burada. Cəmaatın içində durquzubsan, şəhər bə şəhər, diyar bə diyar, bazarların içərisindən keçirdibsən. Bunu onda xanım deyirdi ki, Hüseyn İbni Əlinin başının izi üstündə idi. Hüseyn İbni Əlinin o nizədəki başından söz atmamış, xanım ismətindən söz açdı. Ona ön planda olan dərdi qəmi Allah Rəsulunun xanəvadəsinin, xanımlarının orada hicabsız dayanması idi. Xanım Zeynəb bir insandır, Kərbəlanın əsərlərin o qorudu. Əgər olmasaydı, Kərbəlanın əsərlərinin qorucusu olmaz. 1980-cı ildə Seyid Məhəmməd Baqir sədri Səddam tutdu. Allah onun əzabını şədid eləsin. Bacısı Bintül Hüdanı da tutdu. Bəzi şəxsiyyətlər ölkə səviyyəsində Səddama dedilər, Səddam, sən ki qərarı alıbsan, Seyid Məhəmməd Baqir sədri öldürəsən, heç olmasa bu Bintül Hüdanı öldürmə. Bacısı Amənə Bintül Hüdanı, onu öldürmə. Qadındır, Seyid Sədr də, bacısı Bintül Hüda da Səddamın fəsadlarına qarşı etiraz səslərini qaldıran insanlar idilir. Bilirsiniz, Səddam nə cavab verdi? Dedi, bu səhvi bir dəfə Yezid eləyib. Mən Yezidin elədiyi o səhvi təkrar eləmərəm. Yezid Hüseyni öldürdü, Zeynəbə dəymədi. Zeynəb onun axırına çıxdı. Mən Seyid Məhəmməd Vaqir sədri öldürüb Bintül Hüdanı saxlasam, o işi görəcək ki, Zeynəbdən öyrənim. O da əmr verdi 1980-cı il, aprel ayının 9-unda bacı qardaş bunların ikisində şəhid elədilər. Həzrəti Zeynəb bir insan ki, Kərbəlanı qorudu.